dəfə buradayam. Amma ki, hər şey yaxşıdır, hər şey öz yerindədir. Çox bəyənmişəm. Hamınızı da Həzər TV-də salamlayıram. Necə bir saç dizimi, makyaj gözləyirsiniz? Bilmirəm. Yəqin ki, mənim üçün sürpriz olacaq. Amma ki, çox istəyirəm ki, ustalar yaxşı olacaq və çalışacaqlar mənim obraza belə Barbie doll kimi uyğun nəsə bir şey eləyəcəklər. Elə isə başlayaq, görək necə bir obrazı təqdim edəcəklər. İnşallah süper olacaq. Baxın. Bir çox məşhurların öz xarici görünüşünə etibar etdiyi Astudiya gözəlliyi məkanı zövqli stilist vizajistlərin toplaşdığı məkandır. 2014-cü ildə Miss Eurovision, daha sonra Miss Cosmopolitan, Miss Rixos, həmçinin Miss Ice Travel seçilən Ramina Abbasova da bugün öz görünüşünü əminliklə bu məkana etibar edir. Peşəkar stilist vizajist Aygün də sadə, lakin cazibədar görünüş bəxş edən makyajla tanınan modelə arzuladığı obrazı bəxş etdi. Yaxşı düzəliblər. Əslində çox da makyaj da eləmirlər. Gördüyünüz kimi sadə gündəlik eləyiblər, həm də ki Avropa stilində. Həm də ki saç düz ukladka mənim üçün yaraşır. Mənim öz yaşımda yaxşıdır. Ona görə qoca görsənirəm, cavan görsənirəm. Hər şey superdir. Çox sağ ol Astudiya üçün, bəzəmək üçün minnətdaram. Belə deyək, sadə Barbie obrazını yarada bildilərsən. Bəli, bəli, alındı. İnşallah indi göstərərəm. Bütün xanımlar gözəldir. Əgər ancaq özünüzə baxmaq lazımdır. Siz özünüzə baxın, salona gedin, bəzənin, zövqü olsun, qəşəng geyinin və hamı gözəl olacaq. Uğurlar hamı arzu edir. Xüsusən hansı salona müraciət edirsiniz? Astudiya, əlbəttə ki, Astudiya.